Neyi düşünürsünüz? Tərkibində eyni miqdarda H müsbət ionu olan iki məhlulun turşuluq gücü eyni olacaqmı? Bu, H müsbət ionlarının həll olduğu məhlulun həcmindən asılı olacaq. Bugünkü videoda söhbət bundan gedəcək. Məhlulun turşuluğu onun konsentrasiyası ilə necə əlaqəlidir? Konsentrasiya dedikdə, verilmiş həcmdəki məhlulda olan H müsbət ionlarının miqdarını nəzərdə tuturam. Nümunəmizə göz ataq. Turşu məhlulu ilə başlayaq. Daha sonra əsas məhluluna da qaydarıq. Turş məhlullarda H müsbət ionlarının sayının çox olduğunu yəqin ki xatırlayırsınız. Amma tərkibində eyni miqdarda H müsbət ionu olan müxtəlif turşu məhlullarının turşuluq gücü eyni olmayacaq. Anlamaq üçün bir təcrübə aparaq. Bir stəkan, bir şüşə və bir balon dolusu su götürüb onların hər birində eyni miqdarda H müsbət ionu həll edək. 100 H müsbət ionunu stəkanda, 100-ünü şüşədə, 100-ünü isə balonda həll edək. Artıq yəqin ki, onların turşuluq qabiliyyətinin fərqli olacağını təxmin edirsiniz. Stəkandakı məhlulun turşuluğunun ən yüksək, balondakının ən az olduğunu təxmin edə bilərsiniz. Daha detallı araşdıraq. Bir stəkan suda 100 H müsbət ionunu həll edirik. Stəkandakı suyun miqdarının çox az olduğunu bilirik, elə deyilmi? H müsbət ionlarının konsentrasiyasının burada ən çox olacağını demək mümkündür. Bu, məhlul qatılığı ən çox olan olacaq. Ondan bir nümunə. Məsələn, bir qaşıq məhlul götürsək, tərkibindəki H müsbət ionu sayı çox olacaq. Bu, onun turşuluğunun ən çox olmasını göstərir. Digər bir məhlula baxaq. Burada da 100 H müsbət ionu var. Amma bu dəfə onlar daha böyük həcmdə paylanıb. Başqa sözlə desək, bu məhlul qismən durulaşdırılmış hesab olunur. Digərinə nisbətdə qatılığı daha azdır. Şüşədəki məhlulun turşuluğu stəkandakinə nisbətdə aşağıdır. Balona gəldikdə isə yenə eyni miqdarda H müsbət ionu götürmüşük. Amma onlar çox böyük miqdarda suda həll olub, deyilmi? Ona görə də bu məhlul çox durulaşdırılmış hesab olunur. Digər sözlə desək, konsentrasiyası ən aşağıdır. Bu məhluldan nümunə kimi bir qaşıq götürdükdə çox az miqdarda H müsbət ionu taparıq. Bu səbəbdən də onun turşuluğu ən aşağı hesab olunur. Bunu anlamadınızsa, başqa bənzər bir misalla izah edim. Bir qaşıq şəkəri bir kiçik stəkan suda həll etsək, şəkər məhlulunun qatılığının çox yüksək olacağı sizə aydındır. Dadına baxsanız, çox şirin olduğunu fərq edəcəksiniz. Eyni miqdar şəkəri bir şüşə suda həll etdikdə isə məhlulun konsentrasiyası daha aşağı olacaq. Birinci ilə müqayisədə daha duru olacaq, deyilmi? Dadına baxdıqda da şirinliyinin aşağı olduğunu anlayarıq. Yenə bir qaşıq şəkər tozu götürüb, bu dəfə bir balon suda həll edək. Əlbəttə, razılaşacaqsınız ki, bu məhlul aralarında ən duru, konsentrasiyası ən az olan olacaq. Dadına baxdıqda, hətta şəkər dadı demək olar gəlməyəcək. Burdan anladıq ki, şəkər məhlulunun konsentrasiyası azaldıqca dadının şirinliyi də azalır. Bənzər ifadə bunun üçün də keçərlidir. H müsbət ionlarının qatılığı azaldıqca məhlulun turşuluq qabiliyyəti azalır. Əksinə artdıqca məhlulun turşuluq gücü artır. Gəlin, H müsbət ionlarının konsentrasiyası ilə məhlulun turşuluq qabiliyyəti arasındakı əlaqəni yazaq. Dedik ki, H müsbət ionlarının sayının çox olması məhlulun turşuluğunun yüksək olmasını göstərir. Az olması isə zəif turşu xassəli olduğunu bildirir. Öyrəndik ki, məhlulun turşuluq qabiliyyəti təkcə tərkibindəki H müsbət ionlarının sayından deyil, eyni zamanda bu ionların həll olduğu məhlulun həcmindən də asılıdır. Bu nisbət H müsbət ionlarının konsentrasiyası adlanır. Konsentrasiya, yəni bu nisbət artdıqda turşuluq gücü artır. Turşuluq xassəsi özünü daha çox biruzə verir. H müsbət ionlarının konsentrasiyası və ya bu nisbət azalırsa, turşuluq gücü də azalır. Yeri gəlmişkən, bu nisbət haqda hələlik düşünməyə ehtiyac yoxdur. Başqa bir videoda bu haqda danışacaq. İndi bir nümunəyə daha baxaq. Nə dərəcə anladığımızı yoxlayaq. Həcmləri bərabər 2 stəkan su götürürük. Birincidə 100, ikincidə isə 50 H müsbət ionu həll edirik. Videonu dayandırıb özünüzə sual verin. Hansı məhlul daha qatı olacaq? Tapmağa çalışdınızsa, davamına baxaq. Hər iki məhlulun həcmi eyni olsa da, verilən həcmdə həll olan H müsbət ionlarının sayı fərqlidir. Yəni, bu məhlulun qatılığı daha yüksək olacaq. Tərkibində H müsbət ionlarının konsentrasiyası daha çoxdur. Buna görə də digər ilə müqayisədə turşuluq qabiliyyəti daha çoxdur. İndi qələvi məhlullar haqda danışaq. Burada da eyni məntiqi tətbiq edirik. Qələvi məhlulların tək fərqi onlarda OH mənfi ionlarının sayca çox olmasıdır. Məhlulun əsasilik gücü təkcə OH mənfi ionlarının sayından yox, eyni zamanda bu ionların həll olduğu məhlulun həcmindən də asılı olacaq.
Başqa sözlə, məhlulun gücü OH mənfi iyonlarının konsentrasiyasından asılıdır. OH mənfi iyonlarının konsentrasiyası artdıqca məhlulun əsasilik xassəsi artacaq. Azaldıqca isə bu xassə azalacaq. Bir misal daha əldə edək. Kimyəvi reaksiyadan sonra verilən qələbi məhlulu daha da güclü qələbi xassəyə malik olub. OH mənfi iyonlarının konsentrasiya dəyişməsi haqqında nə deyə bilərsiniz? Videonu dayandırıb özünü cavablamağa cəhd edin. Əgər yoxladınızsa, birlikdə həll edək. Başlanğıcda bizə bir qələbi məhlulu verilib. Yəni tərkibində artıq OH iyonları var. Məhlulun əsasilik xassəsi reaksiyadan sonra daha da artıb. OH iyonlarının konsentrasiyası haqqında fikir bildirmək mümkündür. Əsasilik xassəsinin OH mənfi iyonlarının konsentrasiyası ilə birbaşa əlaqəli olduğunu öyrəndik. Konsentrasiyasının çox olması məhlulun əsasiliyini artırır. Məhlulun əsasiliyi artıbsa, deməli OH mənfi iyonlarının konsentrasiyası da artıb. Son bir misal da həll edək. Bu dəfə şərtdə turşu məhlulu verilib. H müsbət iyonlarının konsentrasiyası azalıb. Məhlulun gücü necə dəyişib? Videonu dayandırıb yenə özünüz tapmağa çalışın. İndi birgə həll edək. Şərtdə H müsbət iyonlarının konsentrasiyasının azaldığı deyilir. Biraz əvvəl gördüyümüz kimi H müsbət iyonlarının konsentrasiyası məhlulun turşuluq xassəsinin göstəricisidir. Yəni H müsbət iyonlarının qatılığı artdıqca məhlulun turşuluğu da artır. Azaldıqda isə turşunun gücü azalır. Burada H müsbət iyonlarının konsentrasiyası azaldığından turşuluq xassəsi də azalır. Məhlulun turşuluğu azalır. Cavabı tapdıq. Videonu ümumiləşdirək. Bu videoda məhlulun turşuluq xassəsinin gücünün təkcə H müsbət iyonlarının miqdarından yox, həm də məhlulun həcmindən asılı olduğunu gördük. Yəni H müsbət iyonunun konsentrasiyasından asılıdır. H müsbət iyonlarının konsentrasiyası artdıqca məhlulun turşuluğu artır. Bu iyonların konsentrasiyasının az olması məhlulun turşuluğunun az olması deməkdir. Bənzər şəkildə məhlulun əsasilik xassəsi də OH mənfi iyonlarının konsentrasiyasından asılıdır. OH mənfi iyonlarının konsentrasiyası nə qədər çoxdursa, məhlulun əsasilik xassəsi bir o qədər yüksəkdir. İyonların konsentrasiyası azaldıqca qələbilik də azalır.